salam, hər vaxtınız xeyir olsun. Sizin səhət verilişi yenidən efirdədir. Canlı olaraq hüsiyyətimizi davam etdirərik. Bugünkü aktual mövzularımızdan biri varikoz damar genişlənməsidir. Bununla bağlı qonağımız Biomed Spektr klinikasından gələn həkim, doktor, filibolog Səyyaf Əliyevdir. Salam Səyyaf doktor. Salam əleyküm, hər vaxtınız xeyir olsun. Çox xoş oldu sizi görmək yenidən studiyamızda və çox maraqlı bir mövzudur və çox geniş yayılmış bir mövzudur əslində varikoz damar genişlənməsi. İstərdim əvvəl ondan başlayaq ki, varikoz damar genişlənməsi ümumiyyətlə nədir? Varikoz damar genişlənməsi, vena damarlarının mənfəzinin genişlənməsi, klapanların aralanması, yəni ağız-ağıza gəlməməsi, qan dövranının həmin nahiyyədə geriyə axını və vena damarlarının şişkinləşməsi, qıvrımlaşması varikoz genişlənmə adlanır. Doktor, müayinə metodları ümumiyyətlə sizin klinikada necə aparılır və xəstələr yaxınlaşdıqda hansı müayinələr keçməlidir? Xəstə ümumiyyətlə klinikaya daxil olunda birincisi xəstə haqqında anamnez toplanır. Yəni, bu adam xəstələnib, hansı xəstəliklər keçirdib, ailə üzvlərində vena damarlarında genişlənmə olub, olmayıb. Bu söhbətlər anamnez haqqında məlumatlar tam yığılır. Bundan başqa, birincisi xəstəni müayinə etmək üçün rəngli Doppler müayinəsindən keçirilir. Doppler müayinəsi nədir? Doppler müayinəsi həkimin güzgüsü deməkdir. Yəni, Dopplerdə vena damarlarının genişlənməsi, qanın axın surəti, trombun olub-olmaması, hamısı Doppler müayinəsində aşkar olunur. Bununla yanaşı, qanın formalı limitləri analiz olunur və burada tam aşkar olunur ki, varikoz genişlənmə var, yoxdur. Ondan sonra bir də xəstəni klinik əlamətlərinə görə xəstə müayinə olunur. Vəziyyət necədir, şikinliyi var, yoxdur. Bunlar hamısı vena damarlarının Doppler müayinəsi zamanı tam aşkar olunur. Qeyd edək ki, efrimiz canlıdır və doktora varikoz damar genişlənməsi ilə bağlı suallarınız olsa 012-513-06 nömrəsində zəng vuraraq ünvanlaya bilərsiniz. Qeyd edək ki, doktorumuz Biomed Spektr klinikasındandır, filibolog, doktor Səyyaf Əliyevdir. Cərrahiyyəsi haqqında istəyirəm danışmaq. Neçə metod cərrahiyyə? Damarlarının ümumiyyətlə varikoz genişlənmiş olan vena damarlarının müalicə usulları çoxdur. Birincisi, bunları konservativ yolda, başlangıcı stadiyasında, yəni dərman preparatları ilə, venotonik dərmanlardan istifadə etməklə müalicə etmək olur. Başlangıc stadiyasında, yəni etabında. İkincisi, əgər böyük damarlarda varikoz genişlənmə çox böyük vəziyyətdədirsə, bunu həm açıq cərrahi yolda, yəni venalı damarlarının kəsilib çıxarılması yolda müalicə olunur. Bundan sonra, əgər vena damarlarında tromb yoxdursa, trombofibit əlamətləri yoxdursa, adi venoz çatışmamazlıq varsa, endovenoz lazer ablasiya əməliyyatı olunur. Bu əməliyyat bütün Avropa dövlətlərində, bütün dünyada birinci yerdə gedən müalicə metodudur. Yəni, xəstəyə heç bir ağrı travma vermədən, xəstə ağrısız metodla, yəni yerli keçmə yolu ilə bir yerdən damar daxil olunur və o vena damarlarının içərisində yüksək gərginlik hesabına vena damarları yığılır. Bundan sonra xəstə tam azad olunur. Yəni, xəstənin əməliyyatı, endovenoz lazer ablasiya əməliyyatı ən uzağı 40-45 dəqiqə müddətində başa yetir və xəstə 2 gündən sonra tam sərbəst işə başlaya bilir. Və bizim klinikada bu müayinə usulu, müalicə usulu həyata keçdikdən sonra uzaq başı bir saatdən sonra xəstə durub öz evinə gedir, normal həyatını sürür. Bundan başqa digər müalicə usulu da var ki, səthi venoz damarlarının müalicə metodları, skleroterapiya adlanır. Bu skleroterapiya da, yenə deyirəm, bütün dünya üzərə tədbiq olmuş müalicə metodudur. Heç bir əks göstərişi yoxdur. Skleroterapiya nədir? Bir var vena damarlarının cərrahi müdaxilə yolu ilə içərisinə girib, onu yüksək gərginlik hesabına damarların daxili endotel qişasını yandırmaqla, birləşdirməklə gedir. Amma skleroterapiyada köpük üsulu ilə həmin vena damarlarının içərisinə yerilir, səthi venoz damarlarının və həmin damarlar bir-birinə klivat olunur. Yəni, sklerozlaşdırılır, yəni bağlanılır və buna deyilir skleroterapiya. Bunun da heç bir əks göstərişi yoxdur. Bu zaman xəstədə heç bir ağırlaşma olmur, lakin bunun müddəti
gerekir. Haftada 2 defa olmak şartıyla 2 seans deyirlərdə, seans metodu ilə malicə olunur, skleroterapiya olunur. Ya xəstə elastiki varikoz coraplardan giyindirir və yaxud da elastiki bintdən sarınır, xəstə normal həyat sürür. Bir neçə prosedurada o damarın yayılma səviyyəsindən asılı olaraq, bəzi adamlarda görürsən azdırsa, 1-2 seansdan qutarılır, bəzi adamlarda görürsən çoxdursa, bir skleroterapiya, hətta 7-8 prosedura bunları aparmaq olur ki, bu xəstədə heç bir problem olmur. Prosedurlar gedən müddətdə xəstənin ayağında görürsən qızartılar, ləkələr əmələ gəlir. Malicə qurtardıqdan sonra xəstə sərbəst açıq gəzən müddətdə baxırsan ki, o ləkələrdə çəkilir gedir, heç bir ağırlaşma baş vermir. Biz əksər halda skleroterapiyaları hansı xəstələrə aparırıq? Dərin damarlarda patologiya olmadıqda, yəni əzəllərin, fasiyaların arasında olan damarlarda, dərin damarlarda bunu xəstələr əksər halda görə bilmirlər. Ancaq üzdə olan damarları görürlər. Doppler müayinəsində aşkar olunur ki, bunların dərin damarlarında heç bir patologiya yoxdur. Bunlar sonradan əmələ gəlmiş yabancı damarlardır və biz onları skleroterapiya aparırıq. Çox xəstə elə bilir ki, skleroterapiya və yaxud da endovenoz lazer ablyasiya əməliyyatı olunanda bu damarlar bağlanılır və başqa xəstə necə olacaq? Amma xəstə fikirləşmir ki, insan orqanizmisində ayaqlarında 2 milyona yaxın kolesterollar var. Bu damarlar bağlandıqda digər kolesterolları həmin funksiyanı yerinə yetirirlər. Ona görə də bu müalicə usulunun hər ikisi, yəni endovenoz lazer ablyasiya əməliyyatı və skleroterapiya metodu tam təsdiq olunmuş, gözəl effekt verən bir müalicə metodlarıdır. Doktor, əməliyyatdan sonra nələr baş verə bilər? Yəni, nəsə bir fəsad ola bilərmi, yoxsa yox? Ümumiyyətlə, hər bir xəstədə fəsad ola bilər. Hər bir xəstəliyin fəsadları, yəni ağırlaşması ola bilər. Endovenoz lazer ablyasiya əməliyyatı zamanı biz xəstəyə müəyyən göstəriş veririk ki, çox ağır fiziki gərginliyə girməsin, isti prosedurlar qəbul eləməsin, minimal mı heç olmasa bir ay müddətində özünü gözləməlidir ki, xəstədə ağır problemlər əmələ gəlməsin. Elə xəstə var ki, məsəl üçün, durur, endovenoz lazer ablyasiya əməliyyatı olunur, gedir görürsən ki, ağır yük qaldırır. Biz ona məsləhətimizi vermişik ki, bunlar olmasın. Çünki bu yanıq metodu ilə bu birləşdirilmiş damardır. Fiziki gərginliyə salsan, o təzdən ayrıla da bilər. Və yaxud da skleroterapiya olunmuş xəstələrdə. Biz onlara göstəriş veririk ki, bu səthi damarlardır. Bax, deyirik ki, isti prosedura qəbul eləmə, isti quma bastırma, naftalandı. Bunların hamısı ziyandır. Bunları eləməyin. Bir də görürsən ki, xəstə gedir, sonra gəlir ki, həkimlər məyağımda görür skleroterapiyadan sonra qaraltılar əmələ gəlir, lərkələr əmələ gəlir. Xəstə gəlir yanıma əksər halda qış aylarında. Baxırsan ki, böyük həcmli yayılmış formada ləkələr var. Mən o deyək baxıram. Deyirəm, xəstə demişdim ki, isti peçin qırağında dayanmayın. İsti prosedura qəbirləməyin. Hə, həkim, mən bəs isti peçin qırağında oturmuşam, atapleniyanın üstündə oturmuşam. Bu ləkələr, bəl, bunların hamısının elə ağırlaşmalarını vermə səbəbi bir əvəzdə xəstələr özüdür. Amma nə? Lazeri əməliyyat zamanı, nə skleroterapiya zamanı heç bir ağırlaşma halları olmur. Əmələ gəlməyinin səbəbi bilavəsdə xəstənin özüdür, pasiyentin özüdür. Qeyd edək ki, efrimiz canlıdır və doktora suallarınız olsa 012-513-06 nömrəsinə zəng vuraraq ünvanlaya bilərsiniz. Doktor, bir sual çox maraqlandırır hər kəsi. Kök insanlar və ya artıq çəkidən əziyyət çəkən insanlar, daha sonra ayaq üstü daha çox iş sahibi olanlar, gündə məsələn 12 saat ayaq üstü olan insanlar var. İdmansız həyat, sigaret və spirtli içkilərin qəbulu. Bu da varikoza bir səbəb ola bilərmi, yoxsa yox? Ümumiyyətlə, çox gözəl, aktual sual verdiniz mənə. Bu qrupuya aid olan xəstələr risk qrupası sayılır. Yəni, həyat üçün təhlükəli olanlardır. Risk qrupasına hansı xəstələr aiddir? Ən çox cərrahlar. Birdən görürsən, əməliyyət edilir, 12-13 saat ayaq üstə bir yerdə hərəkətsiz dayanırlar. Dəzgah arxasında işləyənlərdir, bərbərxanalarda işləyən qadınlardır, kişilərdir. Bundan başqa, kök adamlardır, həddən artıq çəkində ağır olmasıdır. Çox oturaq vəziyyətində olan xəstələrdir, hərəkətsiz olurlar, idman eləmirlər. Bəli, bunlarda varikoz genişlənmənin əmələ gəlməyə səbəbi daha çox olur. Çünki biz bilirik ki, vena damarlarından qan yuxarıya doğru gedir. Elə ki, hərəkətsiz dayanan müddətdə bu damarların yığılmasının açılmasında simpatik, parasimpatik sinirlərlə yanaşı əzələ tonusları da rol oynayır. Elə ki, eyni bir yerdə dayanırlar hərəkətsiz müddətdə, əzələr tonusdan düşür, görsən ayaq şişir.
Ve bu zaman kan durgunluğu əmələ gəlir ve varikoz genişlənmənin əmələ gəlməsinə səbəb olur. Elə gözəl sual verdiniz ki, kök adamlarda. Bəli, artıq çəkinin insan orqanizmisinin çox ziyanı var. Bütün, bakıyorsunuz ki, artıq çəkili kök insanlar yatanda xoruluyorlar. Təriyirlər, ödündə daş əmələ gəlir. Diafragmanın yuxarı qalxması hesabına ürək yerini dəyişir. Oksigen aclığı yaranır. Ağır çəkin hesabına dizlərində tez böyük problemlər yaranır. Artrozun əmələ gəlməsinə səbəb olur. Ağır çəki hesabına ayaqda vena damarlarının genişlənməsi əmələ gəlir. Ağır çəkinin hesabına görürsən ki, limfatik sisteminin pozulğuna əmələ gəlir, limfostaz əmələ gətirir. Bu da sağalmayan bir 100% sağalmayan bir xəstəliyə gətirir, çıxarır. Bəli, bu dediyiniz faktorlar hamısı varikoz genişlənmənin ağır formalarına gətirib çıxara bilir. Doktor, bəs ayaqda olan ağrılar və göyərti yerləri, bu da varikoza ilk nəlamət olabilir? Bəli, xəstələr ilk əvvəl bunu hiss elə bilər ki, ayaqlarında varikoz genişlənmə olsun. Görürsən ki, axşamlar evə gələndə ayaqlarında sızıltılar olur, kiçik kapilyarlar görür, göyərtilər olur. Bunlar heç nəyə fikir vermirlər. Hərəkət zamanı bu ağrıları hiss eləmir. Bayaq dediyim ki, əzələlər buna kömək eləyir. Ancaq yataq vəziyyətində, uzanan müddətdə əzələlər tonusuna düşür, qan həmin nahiyələrdə qalır və başlayır qıc olmalar. Xəstələr əksər halda gəlirlər ki, gecə yata bilmirəm, qıc olmalar verir ayağım. Bunun hamısı həmin varikoz genişlənmənin başlanğıc stadiyasıdır. Bu göyərtilər nədir? Qanın dərəltına sınması, vena damarlarının, kiçik kapilyarlarının əzələ qişasının zəif olması hesabına qanın dərəltına axmasıdır və qanın tərkibində olan dəmir oksid oksidləşir, əmələ gəlir dəmir oksid. Burada qaralıq verir. O qaralarda pigmentativ ləkədlanır, uzun müddətə gedir. Buna görə belə xəstələrə biz məsləhət görürük ki, ayaqlarında hər hansı kiçik kapilyar olanda, kiçik qansızmalar olanda, kiçik ləkələr olanda filoloq həkimlərə müraciət eləsin. Yalnız filoloq həkimlərə. Əksər xəstələr gedirlər ki, ya dəri zöhrəvi xəstəxanasına gedirlər, ya terapiv həkimlərə gedirlər və yaxud da başqa həkimlərə gedirlər. Bu həkimlər də bu sahənin mütəxəssisi inciməsinlər olmadıqlarına görə götürürlər, istədiyi dərmanı yazırlar. Belə xəstələr hökmə filoloq tərəfindən müayinə olunmalıdır. Söhbət olunmalıdır ki, görək bunlarda genetik formada bu damarlar var, yoxdur. Və yaxud da bunun iş rejimini soruşmalıdır ki, nə işlə məşğulsa, məsləhətlərini düz verməlidir. Biz elə xəstələrə konservativ müalicə təyin edirik, məsləhətlərimizi veririk, isti proseduralar deyirik olmaz, quma bastırma olmaz, hərəkət lazımdır, çox mayenin qəbullanmasını biz məsləhət görmürük xəstələrə və varikoz üçün olan coraplardan onun növlər var, birinci, ikinci, D sistemlər adlanır. Biz onu xəstənin vəziyyətinə uyğun olaraq ona tətbiq edirik. Doktor, elə varikoz damar genişlənməsinin neçə dərəcəsi var? O haqda istəyirəm biraz daha. Varikoz genişlənmənin dərəcəsi 5-ə qədər onun dərəcəsi var. Yəni, bu nədən asılıdır? Yəni, vena damarlarının mənfəzinin genişlənməyindən asılıdır. Vena damarları nə qədər böyük genişlənirsə, onun dərəcəsi də artır. Buna görə nədir? Yəni, klapanlar, daxil olan klapanlar aralanırlar, qan durğunluğu əmələ gəlir və onun şişkinləşməsi olur. Elə xəstələr olur ki, yanımıza gəlir. Biz onu müayinə edəndə hələ doktor eləməmiş. Xəstəyə kənardan baxdıqda deyə bilirik ki, sən 4-cü və yaxud da 5-ci dərəcəsən. O qədər gözləyirlər ki, heç bir müalicə metodları almırlar, nə corab geyinirlər, nə elastik ümidlərdən istifadə edirlər, nə profilatik dərmanlardan istifadə edirlər. Görürsən, ağırlaşmış formada gəlirlər yanımıza. Vena damarları belə ağır stadiyalara gətirib çıxardır. Çox ağır stadiyalara gətirir. Mən onun ağırlaşması haqqında da istəyirdim, biraz məlumat verim. Bəli, buyurun. Vena damarları genişlənən müddətdə biz bilirik ki, vena damarları periferiyə olan qanı yuxarıya, yəni ürəyə doğru aparır. Elə ki, vena damarları genişləndi, klapanlar ağzına çatmadı, ayaqlarda durğunluq əmələ gəlir, yəni şişkinlik əmələ gətirir, qan orada qalır. Elə ki, həmin bir nahiyədə, vena damarlarında qan qaldıqda, başlayır yavaş-yavaş damarın əzələ qişasını yeməyə. Yedikdən sonra nazildir və oradan qan sızır dərinin altına. Yavaş-yavaş görürsən, həmin nahiyyədə qızartılar əmələ gəlir. Filibitlər əmələ gətirir və
başlayır şişkinleşmeye. Biraz önce flegman olarak emele getirir. Ayağın üstünde parmaklarında şişkinlikler emele gelir. Sonra hemen ayağında görsen kaşınmalar emele getirir. Buna eksimatik sahe deyirlər. Başlayır, bunlar götürürler. Müxtəlif derman preparatları, kaşınma aleyhine olan derman preparatlarından istifadə edirlər. Ayaqlara sürtürlər. Bir de bakırlar ki, ya hamamda çimdiği müddətdə, ya küsədə getdiyi müddətdə, həmin yer dişilir. Buna deyirlər trofki yara. Doktor, çok özür istəyirəm, sözünüzü unutmayın, canlı bağlantımız var. Buyurun. Alo. Alo, salam. Salam, buyurun. Mən doktora bir sualım var, xanım. Buyurun. Mən 43 yaşım var, özüm artık çekilir, demək olar ki 97 kiloyam. Boyum da 1.56'da. Sizden bir kaç yerine istedim, sualıma cevap vermek için. Mən yerken ayaklarımda ağırlık hissediyorum. Belə oturanda, ev içinde gezində yok. Ancak hareket edilen kollarımdan, çiğinden aşağı, ayaklarımda da dizden aşağı ağırlık hissediyorum. Ellerimi belə baldır nahiyemi vuranda ağrıyır. Biləklərim şişir, bir iş gördükdə biləklərim şişir. Bu nəyə əlaqəli doktor? Qanımda bir problem var ya, damarlarımda, qanımda axarında ola bilsin bir problem var. Onu bilmək istəyirəm. Xanım, deməli siz suala cavab verin mən. Demək olar ki, sizin 35 kilo çəkiniz artıqdır. Normadan 35 kilo. Elə istəyirəm ki, daimi bu 35 kiloluq sumkanı özünüzdə gəzdirirsiniz. Bu birinci. İkincisi, çəkin artıq olmasın, mən bayaq dedim. Birincisi, dizlərinizdə böyük problem yaradır sizdə. Deyirsən, durur, hərəkət edən müddətdə ayaqlarımda güc ağır olur. Bu nəyin əlaqədərdir? Diz oynağının içərisində olan həmin maye, çəkin artıq hesabına basıb dizin arxa tərəfinə və sümük-sümük dirənir. Həmin nahiyyədə sinirlər sıxılır və ayaqlarınızda güc ağır verir. Özünüz bilirsiniz ki, insan orqanizminin 78-82% sudur. Sizdən mayenin miqdarı həddən artıqdır. Siz bu vəziyyətdən qurtarmaq üçün qollarınızı ağrı niyə verir? Artıq çəkinli hesabına onurğa sütununda fəqərələriniz bir-birinə sıxılır. Artıq çəkinli hesabına sıxılır. Qollarınızda, oynaqlarınızda bütün yerlərdə ağrılar əmələ gətirir. Sizin birinci müalicəniz həkimlik deyil. Birinci müalicəniz özünüzdən asılıdır. Siz hökmə çəkini artmalısınız. Bundan örtü diyete saxlamalısınız, normadan artıq gəzməlisiniz, qaçmaq yox, hərəkət eləməlisiniz, nəyin hesabın olursun, çəkin azaltmalısınız. Doktor, bir dənə telefon zəngimiz var. Alo. Alo. Bəli, buyurun. Salam, buyurun. Alo. Bəli, bəli. Salam, Arxan. Salam, buyurun. Sizə bir soru. Mənim 55 yaşım var. Bəli. Alo. Yerçiyəm, yerçiyəm. Mənim ayaqlarım üşüyür. Doktora fikrimi çatdırma. Ayaqlarım üşüyür. Üşümə. Tamam. Ayaqların üşüməsi iki cür xəstəlikdən əmələ gələ bilər. Birinci, şəkərli, diabetik xəstələr olanda arteriya damarlarının tıfarları daralır və qanın periferiyaya getməsi məhdudlaşır. Bu zaman ayaqlarda üşümə olur. İkincisi, əgər bu xəstədə yeriyən müddətdə baldır nahiyyəsində ağrılar olursa, bu endartritin 100% əlamətidir. Bu birinci şəkərli xəstəliyin ilə qədər olan əlamətdir. İkincisi, əgər həmin xəstə siqaret çəkirsə, neftçidir. Siqaret çəkirsə, bu arteriya damarları yağlı yeməklərdən pəhriz eləmirsə, nikotinli preparatlar çox qəbul edirsə, burada xolesterin mübadiləsi pozulur və damarların tıfarında daralma əmələ gəlir. Bu daralmanın hesabına qan normal keçmir, bundan sonra bunu başlayır, həmin klinik əlamətlər olur. Ona görə bu xəstə hökmən gəlməlidir, arteriya damarları doplerdə keçilməlidir ki, arteriya damarlarında daralma nə vəziyyətdədir, bundan sonra o xəstə haqqında malıcı haqqında fikirləşmək olar. Yəni, xəstələrimiz Biomedspektr klinikasına yaxınlaşa bilərlər. Müayinə zamanı artıq yəni, xəstəlik bilinir ki, nə xəstəlikdir və müalicəsi ilə bağlı da səyyab doktor sizə yaxından kömək göstərə bilər. Doktor, genetik ola bilərmi? Bir dəqiqə xahiş edirəm. Mən orada trofku yara haqqında deyirəm. Bəli, bəli. Burada deşilir və trofku yara belə gəlir.
Turufka yara nə deməkdir? Bu tuf bataqlıq elmi dildə desək, çürümə sözündən götürülür. Əksər halda xəstələr illərlə ora maz qoysalar, hər hansı preparatdan istifadə eləsələr, o turufka yara sağalmır. Bundan örtü nə olmalıdır? Hökmə vena damarları ya açıq cərrah yolla çıxarılmalıdır, ya endovenoz lazer əməliyyatı olunmalıdır. Əgər səthi damarların genişlənməsi isə skleroterapiya olunmalıdır ki, o yara bağlansın. Trofki yara nədir? Elə istəyilən ki, daimi su bir yerə tökülür. Bir yerə tökülür və həmin yeri çürüdür. Biz indi gərək ora axan suyu bağlayaq ki, ora qurusun. Həmin trofki yara bu deməkdir. Bundan başqa ağırlaşmalarında həmin nahiyyədə tromb əmələ gələ bilir. Trombofilebit olur. Bir də görürsən ki, xəstə deyirlər ki, filan kəs qəfətən rəhmətə getdi. Həmin trombun tərpənməsi azca trombi maliyyəsi əmələ getirir və xəstənin həyatına son qoyur. Ona görə bu vena damarlarının ağırlaşmasıdır. Doktor, genetik ola bilərmi varikoz damarı? Varikoz genişləmə, bəli, irsi xəstəlik sayılır. Mən elə ailə müalicə eləmişəm ki, bir ailədən 7 nəfər üzvünü müalicə eləmişəm. Sumqayı şəhərindən olublar. 7 ailə üzvü, hamısı genetik formadadır. Ona görə xəstənin həmişə birinci mən söhbət edəndə deyirəm ki, ananda, atanda belə hallar olub olmayıb. Bəli, bu varikoz genişlənmə genetik halda ola bilir. Bir də varikoz yaralar, varikoz yaraya səbəb ola bilərmi? Son olaraq, yəni, çünki zamanımız çox azdır. Bəli, varikoz genişlənmə yaralar əmələ gətirə bilər. Elə xəstələr olur ki, ayaqlarında varikoz genişlənmə olur, hətta onun bütün bədənində yaralar əmələ gəlir. Təşəkkür, doktor. Qeydəki qonağımız Biomed Spektr Klinikasından filibolog doktor Səyyəf Əliyev idi. Sağlamlığınızın qeydinə qalın, sağ olun, sağlıqla qalın.